بسم الله الرحمن الرحیم اللهم صل علی محمد و آل محمد سیز عزیز و حرمتلی تماشاچılarımızı سلاملایرام هر وقتınız خیر olsun الهی حیات وجوده gelmekten ötür insan yalnız əmələ baxmalı deyir bəlkə baha gərək görə fikri də İslami olubdi ya yox. Bir gün bir nəfər söhbət eləyirdi, balasına nəsihət eləyirdi. Deyirdi ki, sənin əmoğlun səni toya çağırmayıbdi. Eybi yox, sən də uşaqların toyunda onu toya çağırma. Mən ona qeyd elədim ki, bu İslami bir fikir deyir. Bəray inki bundan xatirə ki, İmam Sadıq əleyhissəlam Tuhaful Uğul kitabında olan hədisdə buyurur, Sel mən qətəəkə, yəni əxlaqda müamilə yoxdur. O iki səndən qət eləyibdir, sən ona vəsl ol, ona silə-i rəhim elə. Biz bu cür fikir eləyirik, yəni biz deyirik ki, göz aydınlığa gəlməyibdir, biz də göz aydınlığa getməyəcəyik. Bizə səlam vermədi, biz də ona səlam verməyəcəyik. Mənim görüşümə gəlmədi, mən də onun görüşünə getməyəcəyəm. Bizə qurbanlıq əti gətirmədi, biz də ona qurbanlıq əti gətirməyəcəyik. Bizi toya çağırmadı, biz də onu toya çağırmayacağıq. İslamda bu yoxdur. İslamda müamilə yoxdur əxlaqda. İslamda buyurur, sel mən qətəəkə. Hünər budur ki, insan o iki onun evinə neçildi gəlməyibdi, gedə onun evinə və onu siləyə rəhim eləyə. Allah bizi həqiqi İslam'a tanış eləsin. Bir qısa fasilədən sonra qulluğunuzda olacaq. Əziz və hörmətli tamaşaçılar, həmişəki qonağımız Hazreti Hüccətül İslam vəl-Müslimin Cənab-ı Sayvərin qulluğunda varıq. Hacı, çox xoş gəlibsiz İlahi Həyat proqrama. Təşəkkür. Bizim ilk növbədə hörmətli tamaşaçılarımızla söhbətimizi başlayırız. Bismillahirrahmanirrahim. Siz cənablara, hörmətli tamaşaçılara salam ərz edirəm. Aleykum salam. Bu İlahi proqrama müvəffəqiyyət arzu edirəm. Təşəkkür edirəm. Ay Sayvər, odur ki, xəbəriz vardı ötən verilişlərdə biz tibbi barəsində olan əhkamdan söhbət elədik. Xüsusilə təşrih barəsində bu ki, bəzilər ki, beyin ölümlərinə düşürlər. Aya onların üzvlərin olarmı ki, ayraq və başqa xəstələrin barəsində istifadə oluna. Bu barədə bir nəfər sual eləyib ki, mən demək olar ki, hamıya xəbər eləmişəm ki, mən əgər o cür ölsəm, bir hadisən vasitəsilə mənim beynim əgər öldü, mənim üzvlərimi hədiyə verə bilərsiniz. Hər kimə ki, ehtiyacdır, verə bilərsiniz. Mən bunu hətta vəsiyyətimdə də qeyd eləmişəm. Yəni, istəyir ki, mənim bu əməlim, sual budur ki, mənim bu əməlim caizdir, bu ki, vəsiyyətimdə də qeyd eləmişəm, caizdir ya yox? İnsan üzvünü vəsiyyət eləyə öləndən sonra bir diri insana onun müalicəsini, xəstəliyini dərman eləmək üçün ya onun hətta canını təhlükədən nəzət vermək üçün vəsiyyət eləyə işqalı yoxdur. Pəs, bəzən canı təhlükədədir. Əgər bu üzv ona bağlanmasa, bu öləcəkdir. Yaxud xəstəliyi davam tapacaqdır. Bu iki məqsəd üçün vəsiyyət eləmənin işqalı yoxdur. Amma burada bir şərt vardır. Şərt budur ki, indi vəsiyyət eləyib bütün üzvlərimi verin. Yəni bu meyyiti elə bir şəkkə-şəkkə kəsirlər ki, muslə olur və yaxud hürməti sızlıq olur, həqiqi hürmət olur. Bu formada icazə yoxdur. Yəni, vəsiyyət o həddə cəncəyə olar ki, üzvlərinin bəhsin,
hediye edilir. Ama kulli bedeninin üzvülerini bir şekilde hediye edilir ki, bu meyyit o kadar kesilir ki, hakkı hürmet olur, hürmetsizlik olur. Ya musle deyilir biləsinə bu meyyiti, qata-qata olundu, onda icazə yoxdur. Çox təşəkkür edirəm. Aysa və bir nədə sual budur ki, indi bu yeni zamanda təəssüflü ki, bu məsələ çoxalıbdır. Bədənlərinin barəsində, xüsusən sifətlərin barəsində əməliyyat olunur. Məsələn, bırnı əyridir, bırnın istəyir gözəllədə, ya üzündə qırış vardır, gözünün qabağında qırış var, anında qırış var, o qırışları götürürlər. Müxtəlif şəkillərdə əməliyyat eləyirlər bu üzün barəsində. Bunu sual eləyiblər ki, caizdir bu əməllər ya yox? Yəni, gözəllik əməliyyatı yaradırlar. Bunun öz-özlüyündə şikali yoxdur. Nə deməkdir öz-özlüyündə şikali yoxdur? Çünki bu müalicə sayılmır. Bəli. Və bu xəstəlik deyil. Bəli. Bunu eləyənməz naməhrəm bu işi görsün. Ləms eləmaqla, bunun bədəninə baxmaqla, əl vırmaqla. Bu olmaz. Çünki müalicə deyil, xəstəlik bəhsi deyil. Amma bir xanım həkim beləncə bir işi görür bir xanıma, bunun işqalı yoxdur. Amma kişi həkim gəlsə bu işi görsün və bu işi görmək də bağlı ola bədəninə toxunmağa, bağlı ola o zatlara ki, olmaz baxsın, saçını görməğa bağlı ola və yaxud bədənindən, üzündən başqa yerlərini də nəzər eləməğa bağlı olsa, onda caiz deyil. Pəs öz-özlüğünde işgali yoxdur. Bəli. Yəni, gözəllik əməliyyatı problemi yoxdur. Lakin müalicə sayılmır, xəstəlik sayılmır. Ta xəstəlik hökmü və müalicəli hökmü biləsinə gəlir. Ay sayılır, bu iki buyursuz xəstəlik sayılmır. Mümkündür, məsələn, bir xanımın bırını çox yekədir və hər vaxt cüzcəyə baxanda qüssə yeyir. Yəni, bir psixoloji xəstəliyə düşübdür. Yəni, görür ki, cəmaat ona pis baxır, ya məsələn, ona mətələ yatırlar. Bu bir ayrı istisnai fərzlərdir. Adi şəkildə ona zibai, gözəllik əməliyyatı deməzlər də. Yəni, o öz psixoloji xəstəliyini istəyir, sağasın. O, başqa bəhsidir. Adi şəkildə gözəllik əməliyyatıdır və gözəllik əməliyyatı müalicə sayılmır. Bəli, çox gözəl. Ayə sahibə, bir dənə də sual ki, tibb aləmində çox vardır və şəri məsələdə, məsələlərdə çox əlaqə vardır, əlaqəsi var. Budur ki, şəriətdə bədənin bəzi qismətləri mütləq heç kəs baxanmaz. Yəni, istisna demək olar ki, bir yerdə istisna vardır, o əvvadın arasındadır, amma başqa yerdə heç istisna yoxdur. O həssas, yəni cinsi üzvlərin baxmağı hökmü nədir şəriətdə? Bu ki, həkimlər müayinə eləyəndə, bəzi vaxtlar məcburiyyət halında gərək müayinə eləyələr, əl dəyələr, baxalar, bu vəziyyətdə hökmü nə olur? Bir müalicə vaxtı, bir də əgər bir qanundur, ölkədə qanun bunu iqtiza eləyir və ayrı əvəz edicisi forması da yoxdur. Bəli. Onda işqalı yoxdur. Adi şəkildə günahdır və haramdır. Adi şəkildə haramdır. Bəli, bu cür vaxtlarda istirar halında, zərurət halında, müalicə halında işqalı yoxdur. Buna da sual eləyirlər ki, bu istirar, bu zərurət ki, buyurusuz və istifdaatda da, fətvalarda da bu kəlməni biz çox görürük. Bunun mənası nədir? Yəni, bu məna, yəni hər halda caizdir ki, həkim ləms eləyə və əl dəyə xəstələrin bütün üzvlərinə yox. Xəstəliğini tapmaq və müalicə eləmək bəzən ancaq bağlıdır bu işə. Yəni, bir həkim istəsə bu xəstənin xəstəliğini tapsın, gərək əl vıra, bədəninə toxuna. İstəsə müalicə eləsin, gərək əl vıra. Bir cərrahi əməl eləyir, onda gərək əl vıra. Əgər bağlıdır, ancaq bağlıdır, ləmsə, nəzərə və ayrı bir yol yoxdur, buna deyərlər zərurət. Buna deyərlər zərurət. Bir də sual vardır ki, bəzi vaxtlar xanımlar xanım döhtürünə gedirlər. Yəni, xanımların özünün, özlərinin bir xəstəlikləri olur, özlərinə görə də həkimləri vardır. O həkimin icazəsi vardır ki,
bulara eldeye o hassas kısmetlerine, bedenin o hassas kısmetlerine el vura. Bedenin adi yerlerine ki hanımlar eləyə bilərlər, birbirlerine baksınlar, ola eybi yoxdur. Bəli. Hanımlar bir, vəli bir sıra üzvlərə ki hanım da baxa bilməz, həkim də baxa bilməz, həkim də ləms eləyə bilməz, məcər zərurət vaxtında. Yəni, ayır, xəstəliğini tapmaq bu xanımın və müalicə eləmək başqa yolundan imkanı yoxdur. Onda işgal yoxdur. Bəzi həkimlər bu məsələdən istəyirlər, ehtiyat edirlər, cüzcüdən istifadə edirlər. Yəni, vasitə ilə baxırlar ki, canlı və müstəqim baxmaq olmasın. Əgər onun imkanı var, daha baxmaq işgallıdır. Yəni, zərurət onda deyilməz də. Çünki zərurət odur ki, başqa yol yoxdur. Burada başka zərurət yol mənası da yoxdur. Yəni, burada da baxanmaz, çünki başqa yol bə vardır. Ayisayver, caizdir ki, xanımlar, xanımlıq xəstəliklərinin barəsində ağa həkiminə müraciət edirlər, ya yox? Bunun neçə surəti var? Bir surəti budur ki, ağa həkimi nə bunun bədəninə toxudacaq, nə o yerlər ki, baxmaq kişiyə bir naməhrəmə olmaz, baxacaqdır. Bəli. Bu da caizdir. Əgər bu cür olsa bu caizdir. Bu bir surət. İkinci surət budur ki, yox. Adətən də belə deyir. Yəni, adətən də belə deyir. İkinci surət budur ki, ağa həkimi gərək bunun bədəninə toxuna, o bədənin o üzvləri ki, xəstədir, onlara baxa ki, baxmamalıdır, naməhrəmdir. Burada bunun özü iki şəkil tapırır. Bəzən xanım həkim yoxdur. Bəli. Yəni, ancaq elə yol budur ki, bu kişi həkim baxa. Bu ne? Hamı icazə verir. Amma bir surətdə budur ki, xanım həkim var. Amma kişi həkim xanımdan məharəti çoxdur. Bəli. Kişi həkim bu sahədə təxəssüsü daha çoxdur. Bunu hamı icazə vermiş. Rəhbəri, məsələn, zərurəti buyurur. Amma bir sıra müçtəhidlər, məsələn, Ağay Sistani və s. bunlar iki yeri istisna edirlər. Bir zərurət məqamını, bir də o vaxt ki, kişi həkim daha mütəxəssis ola xanım həkiminə. Çünki bəzi vaxtlarda olur ki, xəstəxanada bir xanım ki, hamilədir, istəyir uşağın dünyaya gətirə, o xanım ki, gərək bunu uşağın dünyaya gətirə, eləyənmir. Yəni, imkanı yoxdur, zoru çatmır. Orada kişi həkimindən istifadə edirlər. O, ya zərurətdir ki, hamı icazə verir. Amma əgər zərurət olmaya, yəni xanım da o işi görə bilər, lakin kişi daha mütəxəssisdir bu sahədə. Bunu ixtilaflı da hər kəs gərək öz müştəyidinə rücu edir. Çox təşəkkür edirəm, cənab Aysarlar. İcazə verirsiniz, e-mail suallarını eşidək. Sizin qulluğunuzda olacaq. Buyurun. Hər zaman olduğu kimi siz əziz tamaşaçılarımız tərəfindən ilahi həyat verilişimizə gələn sualları diqqətinizə çatdırıb, bugünkü proqramımızda cavablandırmağa çalışacağıq. Sual 1. Tibb bacısı naməhrəm xəstə kişiyə iynə vurmaq niyyəti ilə əl vura bilərmi? Sual 2. Təbib xəstəyə məhrəm mi sayılır? Yoxsa belə məsələlər sadəcə zərurət məqamına aid olur? Sual 3. Ataya vacibdirmi ki, uşağı sünnət elətdirsin? Sual 4. Əgər ata oğlan uşağını həddi buluğa çatana qədər sünnət elətdirməzsə, o zaman uşağa özünü sünnət etdirmək vacibmi olur? Sual 5. Praktika üçün təzə həkim namizədlər xəstə kimi uzanmış naməhrəm şəxsə əl vura bilərlərmi? Sual 6. Tibb kitablarında çəkilmiş çılpaq insan bədəninə təhsil xatirinə baxmaq olarmı? Çox təşəkkür edirəm siz əziz tamaşaçılardan gözəl suallarınıza görə. Cənab Aysarlar, sualların biri budur ki, tibb bacılarının barəsindədir ki, xəstəxanada müayinə edirlər, xəstələr ki vardır və bəzi vaxtlar bu xəstə ki yatıbdır, kişidir.
bunun damarın yoxluğu, bunun təzyiqin ölçür. Bu cür məsələlərə baxırlar da tibb bacıları. Sual budur ki, bizə caizdir ki, naməhrəm kişinin əlin tutaq, ləms eləyə ya təzyiq eləyə, bunların barəsində izah buyurasınız. Bu məsələdə bilməliyik ki, tibb bacısı çün xanımdır. Xanım eləyəməz naməhrəmin əlini tutna, bədəninə əl vırsın. Ona görə əlcə imkanı var əgər, gərək əlcə ilə vura. Yəni, həkimin barəsində buyurduk ki, dərman səbəbinə görə problem yoxdur. Zərurət məqamında. Zərurət məqamında. Burada da əlcək olanda zərurət məqamı yaranmazsa. Yəni, tip bacıra gərək əlcək da xanır. Çün zərurət deyil ki, illa inci gedib əlcək tapsa gətsə, bu təhlükə yaranar bu kişiyə. O da adi şəkildə belə deyil, tip bacısı öz yerində əyləşibdir və eləyə bilər əlcək də taxsın. Çox gözəl. Bəzi xanımlar ki, əməliyyat eləyirlər öz gözəlliklərinin barəsində, xob, demək olar ki, xanım yoxdur əməliyyatı eləyə, ya o xanımı ki, əməliyyat eləyir, onu qəbulları yoxdur. İstəyirlər, ağa, bu gözəllik barəsində, bunların barəsində əməliyyat eləyə. Məsələn, bırnında əməliyyat eləyə, xırdalda. Ağa, xanımın bırnın eləyə bilər, əməliyyat eləyə, xırdalda. Ərz edədik ki, bəli. Gözəllik əməliyyatı bu müalicə deyil. Yəni, bu xəstə deyil ta müalicə olsun və müalicə bəhsləri deyil. Pəs eləyənməz ağa bir xanımı gözəllik əməliyyatı eləsin. Bəli. Çünki mədər bu ki, bino eləyə əli bədəninə dəyməyə ki, bu olmaz. Məcər bir haləti var ki, istisnadır. Xanımın üzü yanıbdır və müalicə üçün gedib gözəllik əməliyyatına və məcburdir yanmağı, müalicə eləmək üçün bir ayrı xanım da yoxdur bu sahədə mütəxəssis. Zərurəti var bu müalicədə, kişi bunu müalicə eləsin və kişi də xob əlini bunun bədəninə toxunacaqdır. Burada bu həkimin xəstiyə toxunmağının işqalı yoxdur. Mən istəyirəm burada bir nüqtəyi də xatırladım. Bu iki cəmatın dilində var, həkim məhrəmdir. Bəli. Bu izahından görünür ki, yox, həkim zərurət məqamında məhrəmdir. Yalnız zərurət məqamında məhrəmdir. Çox gözəl nöqtəyə işarə elədiniz, Aysayvər. Mənə də belə gəlir ki, gözəl bir nöqtəyə ki, buyurduz, bu idi ki, xəstəlik olur bəzi axlar. Yəni, bu gözəllik əməliyyatın əsli səbəbi onlar ki, yanıblar hadisələrdə və üzləri xaraplanıbdır, yanıbdır, aradan gedibdir. Bu gözəllik əməliyyatı əsasda onlar üçün düzəlibdir. Amma təəssüflü ki, çox adamlar heç problemləri yoxdur. Yalnız bir miqdar, məsələn, mümkündür ki, bırınları, məsələn, böyük yola gedirlər özlərin, böyük problemlərə salırlar. Aysayla bir dənə də sual vardı ki, uşağın sünnət eləmənin barəsində soruşublar ki, aya bu əməl vacibdir, yəni bu əməliyyat gələk uşaqların, oğlan uşaqların barəsində ola və həmsinin bu əməliyyat atanın boynundadır. Əgər ata bu işi görməsə, bu oğlan balıq olsa, onda necə eləsin? Bu barədə bizə bir izah buyurasınız. Xitnə əməli vacibdir. Bəli, vacibdir və ta həddi buluğa qədər atıya vacibdir. Atıya vacibdir. Çünki uşağın hökmü yoxdur, təklifi yoxdur. Yəni, uşağa vacibdir mənası olmaz. Pəs atıya vacibdir, həddi buluğa qədər. Və hətta əgər oğlan uşağını bir nəfər aparır həddi buluqdan əvvəl Məkkiyə, istəyir təvaf elətdirsin orada ömrə əməlinə, ya həccin öz əməlinə, ki həccin əməlində və ömrənin əvvəlində təvaf var. Təvaf bağlıdır sünnət eləməğa. Yəni, əgər bu sünnət eləməsə, təvafı düz olmaz. İstər təvaf ömrədə ola, istər təvaf həccidə ola. Həddi buluğa yetişəndən sonra bu daha insanın özünədir. Yəni, o uşaq həddi buluğa getdi, özünə vacibdir sünnət eləsin.
Bəs demək olar ki, əcələ olmalıdır bu məsələdə də, yəni bir mənada gərək ki... Müstəhəbdir, əvvəl günlərində sünnət oluna. Bəli. Amma xob, buluğadan fürsət var. Hətti buluğa qədər fürsət var. Hətti buluğdan sonra daha ata öz vacibliğini əncam verməsə, uşaq öz əncam verməlidir. Çox gözəl. Tibb barəsində bir dənə də sual var ki, tibb universitetinin tələbələri istəyirlər ki, tibb barəsində mütəxəssis olalar və çarələri yoxdur. Gərək ki, müayinə eləyələr, xəstələri, baxalar, əl dəyələr. Və əgər əl dəyməsələr, baxmasalar, həkim olanmazlar və xəstəlikləri təşxis verənməzlər. Bəzi vaxtlar əgər əl dəyməsələr, ya baxmasalar, nəzər eləməsələr üzvlərə, xəstələrin üzvlərinə, mümkündür ki, o xəstə ölə, ya mümkündür xəstəliyi dərman tapmaya. Bu cür vaxtlarda tibb universitetinin tələbələrinin hökmü nədir, vəzifələri nədir? Yəni, bu sualı istəsək izah eləyək. Birincidir ki, sual eləyən istəyir soruşsun ki, müalicə istəmir eləsin, istəyir özünə təcrübə qazansın. Bəli. Müalicə dedik, zərurət. Təcrübə də eyni ontaydı, fəqət fərqi budur ki, burada tələbənin özünə zərurət. Müalicədə xəstənin özünə zərurət. Bəli. Yəni, xəstən ayrı yol olmasa, həkim eləyə bilər onun bədənini əl vırsın. Burada da tələbə başqa yolu yoxdur bu təcrübəni kəsb eləsin, qazansın. Məcər bu iki bədən bir xəstə kimi bir nəfərin əlinə toxunsun, baxsın damarına və üzvlərini görsün. Əgər bu zəruri hissələrdəndir, yəni bu təcrübəni geçməsə eləyənməz xəstəliyi tanısın, bu təcrübəni geçməsə eləyənməz bir canları nəcat versin, onda işqalı yoxdur. İndi burada bu sual qabağa gəlir ki, bu zərurətin təşxisinin mərcəyi nədir? Yəni, mümkündür bir tələbə hər iş görə deyə ki, mən nəzərim bu idi ki, təşxis belə verdim ki, məsələn, bu cür buna əl dəyəm. Başqa tələbə deyə ki, lazım dəyədir belə əl dəyəsən. Bu, hardan burada tələbənin özü nədir? Yəni, tələbə özü, əgər bu nəticə yetişsə ki, bu istəsə təcrübə kəsb eləsin, gərək bir xəstəyə bədəninə əl vıra, ta bilə, məsələn, damarı nə cür vırar. Bəli. Bir budur ki, damarın vurmağını teoriki oxuya, nəzəri formada oxuya. Bir də yox, əlin vıra ta bilə ki, damar nə cür vırar. Və bu təcrübə zərurəti var, özü təşxis verib, özü buna yetişibdir, kifayətdir. Daha başqasının yetişməyi lazım deyil. Tələbələrin biri sual eləyib ki, bəzi vaxtlar biz dərs oxuyanda doğrudan təşxisimiz budur ki, əl dəymə zərurəti yoxdur. Vəli, hər halda bizim dərsimizin bir cüzüdür və bizim vəzifəmiz belədir ki, gərək xəstəyə əl dəyə, ta bu barədə təcrübə kəsb eləyə. Bəzi vaxtlarda iş biz zərurət bilmirik əl dəyə, ya baxaq xəstənin üzvlərinə. Amma bizə ustadımız, müəllimimiz deyir ki, gərək siz əl dəyəsiniz, baxasınız, ta təcrübə kəsb eləyəsiniz. Bu cür vəziyyətlərdə bizə caizdir. Yəni, zərurət məqamından deyil, bir təcrübə ki, zəruri bağlıla əl dəyməqa deyil. Lakin bir təklifdir, proqramın içindədir. Bu proqramın içində olmaq subut eləmir ki, gərək bu işi görsünlər. Bəzi bu kitablar ki, Aysayvər vardır tibb aləmində, bunların içində şəkillər vardır. Bu şəkillərdə kişilər və xanımlar ki, qeyri-müsəlmandırlar, bunların demək olar ki, bədənləri lüt halındadır. Ya yarısı lütdür bunların bədənləri. Bu kitablarda soruşurlar tələbələr ki, bu şəkillər vardır. Bunlara baxmağın barəsində soruşurlar ki, hökmü nədir? Caizdir biz bu şəkillərə baxaq ya yox? Əgər ləzzət qəsd olmasa, bu şəkillərə baxmağın işqalı yoxdur. Məcər bu ki, insan orada qorxa ki, harama düşə. Ləzzət qəsd olmaya və harama düşmək qorxusu da olmaya. Çox gözəl. Bir də sual budur ki, bəzi tibb tələbələri dəs oxuya-oxuya bunlara bir kinular hazır eləyiblər.
ki, o çinularda bunlara örgədirlər, tibbi məsələləri örgədirlər və bəzi vaxtlar bu çinularda cinsi üzvləri də örgətmək üçün göstərirlər. Sual edir ki, biz bunlara baxa bilirik, bizə caizdir, oturaq bu cür çinulara baxaq ya yox? Baxın, burada üzvləri ki, örgədirlər, yine hamanı ki, şərt var. Bu üzvlərdə əlbəttə, əgər o cinsi üzvlər olsa, o biraz işgallıdır. Yəni orada ehtiyat vardı. Bəli. İlla zərurət iqtiza eləyə. Yəni bir həkimdir, o sahədə istəsə mütəxəssis olsun, gərək o cür üzvlərdə baxa və bilə. Və zərurət məqamı olmasa ehtiyatdır və işgallıdır. Amma qeyri o üzv, bütün digər üzvlər iki şərtlə işgalı yoxdur. Bir, bu ki, ləzzət qəst olmaya. İkincisi də budur ki, qorxu olmaya ki, bundan sonralar günaha düşə. Çünki bilirsiniz ki, bədən ilə kinonun fərqi var. Əks ilə bədənin fərqi var. Bədənə baxmaq günahdır. Bir xanım, bir kişinin bədəninə baxa günahdır. Məcəl o hissələr ki, adətən görüşür. Və lakin kinoda, filmdə, əksidə qeyr az o bəzi hissələr ki, əslən baxılmamalıdır, ondan sonra ayrı üzvlərə ləzzət qəst olmasa, günah haqq qorxu qəst olmasa, işqalı yoxdur. Çox təşəkkür edirəm, gözəl izahlar buyurdunuz. Bu barədə neçə sualımız vardı, inşallah gələn proqramda sizdən soruşarıq. Əziz və hürməti tamaşaçılar, vaxtımız sona çatdı. Təşəkkür edirəm ki, bizə baxdınız. Sağ olasınız. Allahın amanında.